Su var, lakin sakinlər ondan istifadə edə bilmirlər. Səbəb su xətlərinin sıradan çıxmasıdır. Söhbət Qubanın Qəzərzəit kəndindən gedir. Sakinlər bildirir ki, illər öncə öz vəsaitləri hesabına mənzillərinə su çəkselər də, az sonra borular sıradan çıxıb. Bu səbəbdən də bir neçə dəfə boruları təmir ediblər. Lakin bir müddət sonra yenidən su xətlərində yaranan problem səbəbindən sakinlər içməli su problemi ilə üzləşiblər. 2002-ci ildən öz vəsaitimizlə bura su çəkdik. Cəmi cümlətanı bu suyu 6 ay gördük. 6 aydan sonra təmiz deməli su e, linası düməqoları bərbad vəziyyətə düşdü. E, bizə su gəlib çatmadı. Deməli 2002-ci ildən bu vaxta kimi hər dəfə hər il öz vəsaitimizlə buranı bərpa eləyir. Su var. Bizə gəlib su çıxmır, çatmır. Niyə? Bizdə deməli linə uzaqdır. Linədə parça-parçadır. Pis vəziyyətdədir, yoxlaya bilərsiz. Baxın, kanalizasiya suları ora daxil olur. Gəli kimin həyətinə gəlirsə kanalizasiya suyu, hamısından soruşun. Əgər mən yalan deyirəmsə. Qarı, su keçib həyətimə baxaq. O nil, o həyətə Ukrınta su gəlib. Əgə bax, əgə gəlibsə ki, mənə nə deyirsən deyinlər. Su məsələsi bizdə çox problemdir. Kömeyləyinizə xahiş edirəm. Problem səbəbindən illərdir sakinlər içməli suyu qonşu kənddən gətirdiklərini deyirlər. Bu isə onlara heç də asan başa gəlmir. Biz bağbanlı kəndindən bedrəy ilə su daşıyırıq, eşək arabası ilə, maşınla, kimin nəyə gücü çatdı. Utanırıq. Hər qapıya gedəndə üzümüzə qapında bağlayırlar. Xoşla qarşılayan var. Ayıbdir. Buna görə biz qalmışıq bu vəziyyətdə. Xahişlik Yuxarı qurumlardan bizə su haqqında bir xırk köməklik gəlsinlər, ya niyyənamızı çəksinlər, ya bizə təzə artizan quyu sıxadırsınlar. Başqasına heyitinə gətiririk, yəni bağ qonşu kənddən. O eşqarbana əlinə adam bir qəhayətə neçə dəfə gedir. Bir dəfə gedəndə, ikinci dəfə qapında üzümüzə bağlayırlar. Bəsdir də da. Doğrudan da hələdə kimin heyitinə on dəfə su sucun gələndə nə təvəllə. Qəzərcəli sakinlərinin içməli su problemi ilə bağlı Quba rayon icra hakimiyyətinə məlumat verdik. Rəhbərin göstərişi ilə əraziyə gələn icra vəzirsinin birinci müavinətari El İbrahimov və digər rəsmi şəxslər sakinlərin problemi ilə yerində tanış oldular. Rəsmilər sakinlərə problemin qısa müddət ərzində həllinə söz verdi. Əraziyə gəldik, baxış keçirdik, yerində cəmaatla görüşdük, problemlərin öyrəndik. Bir sıra məsələlər var ki, onlar bu gün bir hələ indici anındaca, yerindəcə məsəl üçün cəmaatla araşdırıldı ki, bura neçə metr məsafədir, nə qədər su xətti lazımdır, nə qədər vasitə lazımdır. İndi bir qismi indi hal-hazırda kömək olundu cəmata. Bu yaxın günlərdə də texnika vasitəsilə qazılacaq, müəyyən işlər görüləcək burada, cəmaət razı salınacaq. Beləcə problem verilişinin müdaxiləsi ilə daha bir problem həllini tapdı. Su aydınlıq hesab olunur. Odur ki, gözünüz aydın olsun əziz sakinlər.